səfər deyir, anam dünyasını dəyişdi. Alim idi danışan, deyir, anam dünyasını dəyişdi. Gətirdim, qoydum qəbrə, adamlar da yığışmışdı. Qəbrə özüm düşdüm. İndi anası dünyasını dəyişənlər bilər də, hə? Qəbrə deyir, özüm düşdüm. Deyir, anamın üzündən deyir, çəkdim kəfəni, qoydum deyir torpağa. Deyir, qoyanda deyir, hələ gördüm bir fürsət yarandı, başladım danışmağa. Dedim, xanım Zəhra, anam sənin xidmətçilərindən olub ha. Özü də alimdir, bir ömürdür xanım Zəhradan danışır. Dedi, nə olar qiyamətdə, qəbirdə sən özün qarşıla anamı. Mən şahidəm ki, vaiz idi. Mən gedirdim xutbə eləməyə, gec gələrdim. Deyir, gəlib görərdim, anam oturub qapının kənarında. Deyirdi, bala, niyə gec gəldin? Deyərdim, Hüseyndən xutbə eləyirdim. Deyirdi, bala, narahat deyiləm. Sən Hüseyndən xutbə eləyirdin, mən də dayanırdım, öz-özümə danışırdım ki, mən neyinirəm bəs Hüseyn üçün? Deyirdim, bax, mən də Hüseynin əzadarının yolunu qapıda gözləyirəm ki, Hüseyn, anon Zəhra inşallah qiyamət günü məni qarşılayır. Anon Zəhraya kəniz olam. Adam qiyamət günü gələr, deyələr filan kəs xadim-i Zəhradır. Vallahi bu addan böyük, mən bilmirəm. Xanım Zəhraya xadim, yəni Peyğəmbərə əhl-i beyti xadim. Bu adla gələ biləydi kaş. Deyir, qəbirdən qalxdım, üstündən 2 gün keçdi, heç kimə də deməmişəm. Qəbirdə anamla danışmışam, Allah bilir. Bir də gördüm, bir qonşu gəldi. Dedi, filan, dedim, hə, dedi, anavı yuxuda gördüm. Dedi, get balama dinən, duası qəbul oldu.